Qadınlar arasında saç tökülmə çox aktual bir problemdir. Birinci növbədə stres faktoru, yəni tökülmə səbəbi kimi stres faktoru qeyd eləsək də, bugünkü dövrümüzdə qlobal problem olan COVID xəstələrindən sonra, yəni COVID keçirmiş xəstələr arasında saç tökülməsi çox artmışdır. Buna görə müraciət edən pasiyentləri biz ətraflı müayinə edirik, laborator analizlərimizdən keçiririk, lazım olsa endokrin vəzlərə baxılır, ginekoloji müayinələr aparılır, bundan sonra yerli olaraq saç dibinə təyin olunan spreylər, lasyonlar, şampunlar və yaxud da ki mezoterapiya, plazmoterapiya vasitəsilə, eləcə də daxilə təyin olunan preparatlar vasitəsilə saç tökülməsini uğurla müalicə edirik. Yox, əgər uzun müddətdən əvvəl qalmış saç tökülməsi isə qadınlarda da uğurla saç əkilməsi aparılır.